Son günlər Azərbaycan məktəblərində baş verən olaylarla bağlı xəbərlər gündəmi zəbt edib. İlk olaraq direktor müəllim xəbəri insanlarda narahatçılıq yaratsa da, sonradan Xaçmaz məktəbindəki şagird direktor bağlı yayılan məlumatlar daha çox hiddətə səbəb olub. Məsələnin aktuallığını nəzərə alaraq, ailə uşaq və qadın məsələsi üzrə ekspert İradə Əlliyinin fikirlərini öyrəndik. Kanal 13-ə danışan İradə xanım bu məsələyə münasibəti belə oldu. Bax, mən sizə bir fikrimi açıqlamaq istəyirəm. İndiki informasiyanın inkişaf etmiş, yayılmış bir vaxtında hər bir şeyi sosial şəbəkədə paylaşmaq olmaz. Və bugün təhsil sistemində, məktəbə deyək ki, təhsil sistemində bizim təhsil sistemi, mən bir pedaqoq kimi deyə bilərəm ki, düzgün qurulub və gözəl də təhsil sistemimiz var, gözəl pedaqoqlarımız var, müəllimlərimiz var, ağıllı şagirdlərimiz var, intellekt səviyyəsi güclü olan tələbələrimiz var. Bilirsiniz necə? Mən hərdən düşünürəm ki, insanların psixologiyasında müəyyən dəyişikliklər olur və inkişaf nə qədər çox olduqca müəyyən deyək ki, təzadlarla bağlı insanların, bəzi insanların düşüncələrində bir faktorlar olur, faktlar olur. Və müəyyən olacaqlardan mən saytları buradan pisləmə fikrim yoxdur. Amma gəlin biz bir informasiyanı seçib yaymaq və bir reyting hesabına mı, reyting xatirinə mi, hansısa bir məsələni açmaq, abartmaq nəyə gətirib çıxartdığına diqqət edək. Məsələn, belə bir hadisənin açıb ağartmaq, abartmaq hansı bir ailənin bir özünə qəsd etməsinə, hansı bir insanın özünə qəsd etməsinə, mənəvi zədə almasına, mənəviyyatına birbaşa təsir etməsinə, mənfi təsir etməsinə gətirib çıxarır. Təbii ki, təhsil sistemində müəyyən düzdür. Mən çalışıram ki, bu cür məlumatları oxumuyum. Çünki Bəhməyanın bir fikri var, mən onu sizə deyəcəyəm. Deyir ki, elə insanlarla dostluq edin ki, onlar yaxşı kitabları əvəz etsin. Elə insanlarla elə kitabları oxuyun ki, onlar gözəl filosofları əvəz etsin. Və mən çalışıram ki, bugün elə bir məlumatlar, informasiya toplayım ki, o mənə xeyirli olsun, o informasiyanın daşıyıcısı kimi, mən də bir müəllimə kimi, bir kitabxanaçı kimi, bir yazar kimi onu əks etdirim öz yazılarımda. Və bu informasiyalara baxırsan, görürsən ki, bu informasiyalarda tutaq ki, hardasa bir balaca bir mənfi nəsə bir negativ hadisə olub. Ona o qədər artırmaq, şişirmək, tutaq ki, hansı bir məktəbin direktoru 11 yaşlı tutaq ki, bir qıza həqarət edib, şiddət göstərib. Bilirsiniz necə? Hətta bu şeylər olmuş olsa belə, o qızım mı, oğlanım mı, deyək ki, hansı ki, təzyiqə məruz qalmış, onu sosial şəbəkədə işıqlandırmamalıdır. Bugün birinci uşağı mənəvi zədədir, onun gələcəyinə mənəvi zədədir. Yəni, bu işləri tənzimləyən hüquqi orqanları var. Bunu rahatca, sakitcə danışmaq olar, demək olar, hüquqi orqanlara müraciət eləmək olar, təhsil sistemində, təhsil nazirində bizim gözəl mütəxəssislərimiz var, onlara müraciət etmək lazımdır. Yəni, negativləri, bilirsiniz necə, negativləri ümumi toplum halında müzakirə eləmək olmaz. O vaxt olar ki, o zaman deyim ki, hüquqi tənzimləmədə, qanunu tənzimləmədə o faktorlar yoxdur. Yəni, o qanunlara toxunulmuyor. Bugün Azərbaycan qanunu, maşallah, hər bir sahədə toxunulub. Qanunlarımız çox gözəldir. Və o qanunlarımızı oxusunlar bəzən o müəyyən insanlar vakit edir ki, qanunlarımızda müəyyən dəyişikliklər olmalıdır. Xeyr, bizim qanunlarda hər şey tənzimlənir. Sadəcə olan insanlar qanunu, hüquqi maariflənməsi olmalıdır ki, bugün hansısa bir məktəbin müəlliməsi bir şər atır özünün rəhbərinə, direktoruna ki, mənə təzyiq göstərdi, mənə dərs saatları, müəyyən şeylər var da saatlardan, mənə dərs saatları verməyə, mənə vəzifə verməyə. Bu bilirsiniz bizim azərbaycançılığımıza çox ziyan bir şeydir. Bizim bugün müsəlmançılığımıza, İslamı keyfiyyətlərimizə də ziyan vuran bir şeydir. Bugün hansı xanım özünün, necə deyim, öz qürurunu sosial şəbəkələrə, ictimai mühitə ictimailəşdirər. Burada ailə var, burada cəmiyyət var, burada hüquq mühafizə orqanları var. Bunu demək lazımdır və bugün bizim o sosial medialarımız, mən yenə deyirəm, mən özüm də uşaq jurnalistiyəm, bir sahə uşaq jurnalistidir. Elə məlumatlar var ki, biz özümüz o məlumatları, o çıxan ki, verilən məlumatlar var, o insanların yerində özümüzə qoymalıyıq. Öz balamızı, öz anamızı, öz bacımızı, öz atamızı. Ola bilərdi, tutaq ki, hansı bir direktor atılan şəhərdən o direktor özünü öldürə bilərdi, o müəllimə özünü öldürə bilərdi. Bilirsiniz necə? Çalışmaq lazımdır ki, bu belə informasiyaları mən əleyhinəyəm. Belə informasiyaların sosiallaşdırılmasından ictimailəşdirilməsini mən əleyhinəyəm. Çünki bu insanlara mənəvi zədədir. Siz necə, bunu fərdi götürmək lazımdır. Elə valideynlər var ki, deyirlər ki, müəllimələrlə biz çox gözəl, yəni münasibətimiz var. Amma çox vaxtı ailədə evladı valideyn özü tənzimləyə bilmir, onu idarə edə bilmir. Müəllim onu necə idarə edə bilsin? Və biz belə birlikdə keçmişdən də, o vaxtda da, indi də o institut millə gəlir ki, var. Ailə institutu deyilən bir məhfum var. Məktəb, ailə, məktəb, cəmiyyət. Bunlar üçü də fərdin inkişafında, formalaşmasına dəstək olur. Və əvvəlcə valideyn ailə bir məktəbə
normal bir inkişaf etmiş bir fərd verməlidir ki, təhvil verməlidir. Məktəb də onu necə deyim, bir inkişaf elətdirib müsbət cəhətdən ictimaiyyətə, yəni cəmiyyətə onu təhvil verməlidir. Və bu günləri təbii ki, mən demirəm ki, pis müəllimələr yoxdur. Hər şeyin yaxşısı, pisi də var. Yəni ki, ideal bir necə deyim, sahə yoxdur. Amma müəllimlər belə deyək ki, uşaqlar çox əziyyət çəkən bir təbəqədir. Yəni ki, mən inanmıram ki, hansısa bir müəllim təzyiq edər tələbəsinə, hansısa bir direktor təzyiq edər, şiddət edər öz işçisinə. Çünki bugün hər kəs öz iş yerini sevir və işi itirməkdən qorxur və yaxud da cəmiyyətdə qınaq obyekti olmaqdan qorxur. Və bugün təbii ictimai qınaq gözəl bir şeydir. İctimai qınaq o zaman ola bilər ki, ictimai qınaq, tutaq ki, avtobusa gedərsən, yaşlı bir qadın əlində çanta dayanar, cavan bir oğlan oturar, qulağında bir qulaqcıq, ayağa qalxmaz və yaxud da görərsən ki, görərsiniz ki, məsəl üçün bir yaşlı xanım gedir, məsəl üçün cavan gənc ona söz atırmı deyək mi, ona bir necə deyim, müəyyən bir şeylər, yəni mənfi, yəni hərəkətlər o zaman demək olar. Yəni bugün ictimai qınağı tutaq ki, bugün elə bir şeylər var ki, ictimai qınağı inkişaf etdirmək lazımdır, amma baxır harda. Bugün amma təhsil sistemində sosiallaşdırmaq belə problemləri mən elə düşünürəm ki, olmaz. Çünki birinci o təhsil sisteminin də olan hansı ki məktəblər var ki, var o məktəblərdə problem yaşanır. O ərazi var, o ərazidə məktəbin necə deyim, hörmətdən düşməsidir, məktəbin adının hallanmasıdır. İkinci oranın pedaqoji mühitin adının hallanmasıdır. Ən pisi, ən acınacaqlı olası olanı, yəni həmin o tələbənin, həmin o şagirdin, həmin o direktora mənəvi ziyanın vurulmasıdır. Mən elə düşünürəm ki, çox zaman insanlar şəxsi ambisiyaları ilə müəyyən o şəratmalar deyim. Yəni mən demirəm, mən ona şamil etmirəm müəyyən sosial şəbəkələrdə. Bunu mənim danışımı bilərlər, sola deyərək Radə xanım bizə yalançı deyir. Mən düşünürəm ki, müəyyən şəxsi ambisiyalar tutaq ki, hansısa bir insan, hansısa bir insanı sevməzsə, ona şər ata bilər. Və şər atmaqla da bilirsiniz də qanunumuza tənzimlənib maddələr var ki, şər atma maddəsindən nə hansı cəzalar yəni verilir. Onun üçün mən düşünürəm ki, şəbəkələrdə məlumatlar yayan zaman diqqət etmək lazımdır. Heç kimin mənəviyyatına zərbə vurmayalım. Çünki mənəviyyatın zərbəsi, mənəviyyatın necə deyim, çökməsi bir insanın həyatına son deməkdir. Həyatına son qoymaq deməkdir. Mən belə düşünürəm. Amma mən sizə bir söz deyim, keçmişdə də belə bir söhbətlər olub. Yəni cəmiyyət varsa, problemlər həmişə olub. Bu demək olmaz ki, yəni bizim indiki cəmiyyət, indiki dövrdə bu tamam artımla görünür. Əvvəlkisə belə də söhbət olub. Tam bu şəkildə olmur. Yox, bu şəkildə necə deyim sizə? Olursa da bu belə sosial şəbəkələrdə yayılmırdı. Çünki bu qədər informasiya bolluğu yox idi və mən sizə bir söz deyim oğlum. İndi mənim 52 yaşım var. Biz iki dövrdə yaşamışıq. Həm sosializmdə, həm iki dövrdə. İndi bizdə həm informasiya çoxluğu var. Bir də insanlar bugün təhsil azadlığı var. Necə deyim? Bugün təhsilimiz çox gözəldir. Bugün tələbə istəsə bir ildə məsələn iki yerdə təhsil ala bilər. Distant təhsil var Azərbaycanda. Distant təhsil alanlar digər bir təhsil müəssisəsində oxuya bilər. Yəni bunu nəyə pisdir? Görürsünüz nə qədər təhsil sistemində gözəlliklər var. Amma problemlərdən deyirsiniz, problem həmişə olub. Problem daimi binayı qədimdən bu problemlər gələk eşidə gəlir. O demək olmaz ki, bu yaşadığımız dövrdə daha çox artıb. Amma müəyyən insanların psixologiyasında problemlər var müəyyən. O da nədəndir? Nədəndir deyim sizə? İnformasiyanın çoxluğundandır. Bir dəqiqə çıxan informasiya, ondan sonra gələn informasiya var ya, o bir dəqiqə sonra gələn informasiyanın necə deyim, köhnəldir. Görürsünüz, nə qədər informasiya çoxluğu var və bu informasiya çoxluğunun içində insanlar təbii ki, müəyyən qədər özlərinə lazım olan informasiyanı götürməyəndə, onlar yüklənir o informasiyaya, psixoloji problemlər, psixoloji gərginliklər olur və problemlər hər dövrdə, hər zamanədə olub. Demək olmaz ki, onu məxsusi bu dövrdə, bu zamanədə bizim indi yaşadığımız dövrdə problemlər var, elədir. Bugün bizim dövlət başçımız təhsil sisteminə çox böyük dəyər verir və təhsil sistemimizdə yəni böyük dəyişikliklər var və ölkə başçımız sağ olsun ki, bu qədər şərait yaradıb bizim gənclərimiz üçün.